Salam, hər vaxtınız xeyir olsun. Bu videomda sizə 30 mart tarixində kursumuzda keçirilən sınavın Azərbaycan dili suallarını izah edəcəyəm. Keçək sualların izahına. Sual 1. Bu əlamətlər hansı əməli yazıya aiddir? Yunan sözü olub, birinci vərəq və yapışdırmaq mənasını verir. Müxtəlif işlənmə məqamları var, hətta dövlətlər arası səciyyədə daşıya bilər. Özünü bir neçə məsələni əks etdirə bilər və s. Burada sualın düzgün cavabı D variantıdır, yəni protokol. Keçək növbəti suala. Sual 2. İstəyərdim ki, günahıma görə məni danlasın. Lakin o inadla susur və bu məni qorxudurdu cümləsindəki köməkçilik hissələrin işləmə aracılığı müəyyən edir. İstərdim ki burada bağlayıcıdır. Ki amma həmişə bağlayıcı olmur. Hətta saxlayın ki, həm bağlayıcıdır, həm ədat. Kidən sonra vergül varsa, biz bunu bağlayıcı kimi götürə bilərik. Amma bu həmişə belədir də deyə bilmərik. Çünki istisna halı var. Ola bilər ki, kidən sonra vergül olar. Burada bir dənə bir modal söz gələr. Həmin o vergülə görə dərhal siz deyə bilməzsiniz ki, bu bağlayıcıdır. Artıq həmin vergül yəni bağlayıcı ilə deyil də modal sözün tələbinə görə qoyulmuş olur və biz kini orada artıq bağlayıcı deyil də ədat kimi götürəcəyik. Məsələn, sən ki əlbəttə ağıllısan, burada kidən sonra vergül var. Dərhal deyə bilmərik bağlayıcıdır. Çünki onun sağında əlbəttə gəlib, əlbəttə də modal sözdür. Ona görə burada biz kidən sonra qoyulan vergülə görə dərhal bağlayıcı deyə bilmərik. Qeyd elədiyim kimi modal sözün tələbi ilə qoyulan bir vergüldür. Bir də digər belə bir istisna halı var, onu da qeyd edim. Məsələn, oxumur ki, oxumur, yazmır ki, yazmır. Bu nümunələrdə də kidən sonra vergül olur və yenə də dərhal bağlayıcıdır deyə bilmərik. Çünki intonasiyaya uyğun olaraq qoyulan bir vergüldür və bədii məqsədlə edilən təkrar nümunələrində belə vergüllər qoyulur və həmin vergüllər qeyd elədiyim kimi intonasiyanın tələbi ilə qoyulduğuna görə ədat sayılır ki, yəni dərhal biz ikidən sonra vergülü gördüyümüz anda deyə bilmərik ki, bu bağlayıcıdır. İki istisna halına bir modal sözün gəlməyi, digər iki də ki, təkrar nümunələrində biz bir qədər diqqətli olmalıyıq. Dərhal bağlayıcıdır deyə bilmərik. Sonra günahıma görə burada qoşmadır, yönlü hala qoşulur. Lakin bağlayıcı, o inadla susur və də burada bağlayıcı. İkinci sualımızın düzgün cavabı olacaq C variantı. Və keçək növbəti suala. Sual 3. Nümunədəki əvəzliyin məna növlərini və sayını müəyyən edin. Bir işin varsa o işin. O işarə əvəzliyidir. O həmişə işarə olunur. Yadda saxlayın. O həm şəxsdir, həm işarə. Əgər hansı suala cavab verərsə işarə əvəzliyi olacaq. Məsələn, o iş, hansı iş? Burada işarədir. Amma kim sualına cavab verərsə, məsələn, o məni gözləyir. Burada artıq kim o olacaq şəxs əvəzliyi. Sonra özün. Öz burada təyin əvəzlikdir. Heç kəs qeyri-müəyyən əvəzlikdir. Sən şəxs əvəzliyidir. Öz də təyin əvəzlikdir. Sualımızın düzgün cavabı deməli, bir şəxs, bir işarə, bir qeyri-müəyyən, iki təyini, yəni D variantı. Və növbəti suala baxaq. Sual 4. Vurğunun düzgün qoyulduğu sözü müəyyən edin. Deviz, elə sualımızın düzgün cavabı A-dır. Heç bir səhv yoxdur. Düzgün qoyulub. Fövqəladə sözündə vurğu son hecədadır. Vurğunu tapan zaman diqqətli olun. Vurğu o deməkdir ki, biz sözü hecalayırıq və tələffüz zamanı, belə deyim, diqqətli olmalıyıq. Bir heca digər hecaya nisbətən daha qüvvətli deyilir vurğuda. Məsələn, burada biz baxsaq deviz demirik də, deviz deyirik. Deməli, vurğu son hecadadır. Sonra digər, məsələn, fövqəladə sözündə, məsələn, bir-bir qoyub yoxlaya bilərik. Məsələn, fövqəladə, belə demirik. Fövqəladə, belə də demirik. Fövqəladə, belə də demirik. Fövqəladə, də, vurğu düşdü əyə. Bir-bir hecaları qüvvətli səsləndirib yoxlaya bilərsiniz. Sonra qəflətən sözündə vurğu edir. Qəflətən düşdü əyə. Generator vurğu düşdü aya. Digər tərəfdən bunun qısa yolu da var. Tor hecası ilə bitən sözlərdə vurğu tordan önə düşür. Bunu da belə də yadda saxlaya bilərsiniz. Motor sözü amma istisnadır.
Sonra materiya. Burada vurğu e-yə düşür. Həmçinin bunda qısa yolu var. İ-yə ilə bitən sözlərdə vurğu i-dən önə düşür, yəni e-nin üzərinə. Amma bu həmişə belədir deyə bilmərik və bunun da istisnası var. Allergiya, dramaturgiya, pandemiya kimi sözlər istisnadır ki, i-yə vurğunu götürür. Və i-yə hecası götürür vurğunu və vurğu da i-nin üzərinə düşür istisna hallarda. Amma qalan digər məqamlarda i-dən önə vurğunu sala bilərik və növbəti suala keçək. Sual 5. Sözlərdən birinin yazılışı səhvdir. Tam ballı heç bir səhv yoxdur. Yanlış heç bir səhv yoxdur. Parabola və burada da səhv yoxdur. Vermişil sözü səhvdir. Olmalıdır vermişil. Vermişil, yəni i olmalıdır. İsə olmalıdır. Məmnunluq sözündə də heç bir səhv yoxdur. 5-ci sualımızın düzgün cavabı da olacaq D variantı. Və növbəti sual. Qəflətən külək başladı. Ağacdakı meyvələr yerə dağıldılar cümləsində ədəb dilinin hansı norması pozulmuşdur? Ağacdakı meyvələr yerə dağıldılar. Bu yanlış ifadədir. Ümumiyyətlə yadda saxlayın. Ədəbi dilin 3 norması var. Fonetik, leksik və qrammatik. Əgər söz düzgün yerdə işlənmirsə, bu leksik normanı pozur. Məsələn, burada ağacdakı meyvələr yerə dağıldılar. Bu yanlışdır. Meyvə səbətdən dağıla bilər, ağacdan dağıla bilməz. Burada məsələn söz düzgün işlənmədiyinə görə biz leksikin pozulduğunu görürük. Digər tərəfdən meyvələr cansızdır, cəmdədir, amma xəbər də burada eyni zamanda o da cəmdə verilib və bu səhvdir. Çünki mübtəda cansız olduğu anda xəbər təkdə olmalıdır və burada da bir qrammatik normamızın pozulduğunu görürük. Ona görə sualımızın düzgün cavabı olacaq B variantı. Və keçək növbəti suala. İkinci dərəcəli cümlə üzrə iştirak etməyən ismi xəbərli müəyyən şəxsi cümləni müəyyən edin. Sualın şərtində çox diqqətli olun. 3 dənə şərt var. Həm ikinci dərəcəli cümlə üzrə iştirak etməyən, həm ismi xəbərli, həm müəyyən şəxsi cümlə. Burada biz ilk öncə cümlə üzvlərindən bir qədər məlumatımız olmalıdır. Həmçinin xəbərin ifadə vasitələrini cümlə üzvlərinin içində bilməliyik. Sonra müəyyən şəxs cümlənin nə olduğunu bilməliyik. Yəni burada da biz sadə cümlənin şəxsə görə növlərindən də məlumatlı olmalıyıq ki, bu sualın cavabını tapa bilək. Belə tip suallarda çalışın hissəsə baxın. Məsələn, isim xəbərli deyirsə, fe'li xəbər kənarlaşdıra bilərik. İkinci dərəcəli cümlə iştirak etməyən deyirsə, iştirak edəni kənarlaşdıra bilərik. Və ya müəyyən şəxsi deyirsə, biz bilirik ki, müəyyən şəxs cümlədə mübtəda iştirak eləyir. Ya da mübtəda olmur, amma ora mübtədanı bərpa eləmək olur. Məsələn, mübtəda olmayan cümləni dərhal çıxara bilərik ki, sualımızın cavabını tapa bilək. Məsələn, baxaq A-ya. Qarlı qış gecəsi idi. Qış gecəsi idi xəbər. Necə qış gecəsidir? Qarlı qış gecəsi və biz burada ikinci dərəcə cümlə üzvü iştirak elədiyini gördük. Deməli, sualın cavabı ala bilməz. Çünki deyir ki, ikinci dərəcəli cümlə üzvü iştirak eləməsin. Həm ikinci dərəcəli cümlə üzvü iştirak elədi, həm də ki, heç bu cümlədə mübtəda yoxdur. Ona görə müəyyən şəxsi cümlədir şərtini dötürmədi. Keçdik B-yə. Sənubəyrin bacısı doğrudanmı həkim idi? Həkim idi xəbər. Kim? Sənubəyrin bacısı. Mübtəda var, xəbər var. Deməli, mübtədanın olmağına görə müəyyən şəxsidir deyə bilərik. Xəbər, bəli, ismi xəbərlidir. İkinci dərəcə cümlə üzvü, bəli, iştirak eləməyib. Doğrudanmı burada modal sözdür və modal söz təhlil olunmur. Cümlə üzvü ilə bağlı deyil. Cümlə üzvü kimi biz sinfət təhlil apara bilmirik modal sözü yeri gəlmişkən. Sonra deməli, bütün şərtləri gördüyümüz kimi ödədik. İkinci dərəcəli cümlə iştirak eləmədi. Həm isim xəbərlidir, həm müəyyən şəxslidir. Və ona görə sualımızın cavabı B variantıdır. Yeri gəlmişkən isim xəbər və fe'li xəbərin nə olduğunu bir qısa xatırladım sizə. Xəbər ifadə vasitəsinə görə iki cür olur. İsim xəbər və fe'li xəbər. Fe'li xəbər fe'lin təsviflənən formalarıdır. Yəni, xəbər əgər təsviflənən fe'llərlə ifadə olunubsa, bu fe'li xəbərdir. Həmçinin frazeoloji birləşmələrlə ifadə olunan xəbər də fe'li xəbərdir deyə bilərik. Qalan digər isim, sifət, fail, zərf, əvəzlik, hətta məsdər, hətta fe'li sifət və predikativ sözlərimiz isim xəbər ola bilir. Sualımızın düzgün cavabı B-dir, amma digər variantların da niyə olmadığına gəlin baxaq. Biz kəndə çatanda səhər idi. Səhər idi xəbər. Nə vaxt səhər idi? Biz kəndə çatanda. Burada biz kəndə çatanda fe'li bağlama tərkibidir və zərflikdir. Yəni, zərflik ifadə vasitəsi fe'li bağlama tərkibidir və biz burada mübtəda görmürük. Digər tərəfdən ikinci dərəcəli cümlə üzvü iştirak etməyən deyir, amma burada iştirak edib zərflik gördük. Ona görə C getdik. Bu uşaqlar bizim gələcəyimizdir. Bizim gələcəyimizdir xəbər. Kim uşaqlar? Hansı uşaqlar? Bu uşaqlar. Gördüyünüz kimi burada da biz bir təyin gördük və deyir ikinci dərəcə cümlə üzvü iştirak eləməyən iştirak elədi. Ona görə biz D-ni də buradan çıxartdıq.
Həyatın mənası coşqun əməkdir. Əməkdir xəbər. Nə? Həyatın mənası necə əməkdir? Coşqun əməkdir. Burada gördüyünüz kimi biz ikinci dərəcəli cümlə üzvü gördük. Ona görə də elə olmur. Coşqun əmək diqqətli olun. Birinci növ təyin söz birləşməsidir və birinci növ təyin söz birləşməsi ibtidai təhlil zamanı ayrı götürülür. Və qeyd etdiyim kimi sualımızın cavabı B variantıdır. Və növbəti suala keçək. Altına xətt çəkilmiş sözlərə əsasən verilmiş fikirlərlə nümunələr arasında uyğunluğu müəyyən edin. Burada biraz diqqətli olaq. Bir xırda bir xəta olub, xətlərimiz düşməyib. Baxaq. Deməli, cümlənin mübtədası yoxdur və hərəkətin subyekti məlum deyil. Cümlənin mübtədası yoxdur və hərəkətin subyekti məlum deyil. Tənbelilik variantlarımız tam görünsün. Aha. Bir saniye. Burada biraz düzəlş edək. Açıldı, görüşdülər, yazdırdı, əməl edildi və açıldı. Cümlənin mübtədası yoxdur və hərəkətin subyekti məlum deyil. Hərəkətin subyekti məlum deyil. Mübtəda yoxdur və subyekt məlum deyil deyirsə, ehtimalən burada şəxsiz növdən söhbət gedəcək. Və D variantında biz şəxsiz görürük. Xəbərdarlıqdan sonra qaydalara əməl edildi. Əməl edildi nəyə? Mübtəda yoxdur və əgər təsvir də yoxdursa, bu şəxsiz cümlədir. Ona görə birinci sualın biri biz D-yə uyğunlaşdırırıq. Buraya yazaq D. Sonra digər baxaq. Cümlənin mübtədası var, lakin hərəkətin subyekti məlum deyil. Hərəkətin subyekti məlum deyil deyirsə, biz də cümlə mübtədası var, lakin hərəkətin subyekti məlum deyil. Qəflətən qapı açıldı. Bunu da A-ya uyğunlaşdıracaq. Çünki cümlə mübtədası var, lakin hərəkətin subyekti məlum deyil deyirsə, deməli bu da məhsul növdən bəhs edir. Çünki məhsulla şəxsin fərqi odur ki, məhsulda mübtəda olur və yaxud olmasa belə biz bərpa edə bilirik, amma şəxsdə bu mümkün deyil. Və qəflətən qapı açıldı. Bu açmaqdan açılmaq feil üstəgəl ı-ın şəkilçisinin köməyi ilə yaranır məhsul növ və subyekt məlum olmur. Ona görə də 2-ni biz A-ya uyğunlaşdıracağıq. 2A-da. Sonra subyekt hərəkəti öz üzərində icra edir. Bu qayıdış növdən bəhs edir. Çünki qayıdış növdə iş subyektin öz üzərində icra olunur və günortaya yaxın buludlar dağıldı, hava açıldı. Bəli, açmaqdan açılmaq və iş subyektinin öz üzərində icra olunduğuna görə bu qayıdış növdür. Yəni 3-ə eyni yazacağıq və qayıdış növdə eyni zamanda feil üstəgəl ıl və ın şəkilçisinin köməyi ilə yaranır. Sonra 4-ə baxaq, subyekt hərəkəti başqası icra etdirir və bu da icbar növdən bəhs edir. Və icbar növ feil üstəgəl dır və tır şəkilçisinin köməyi ilə yaranır. Və burada qazdırdı, qaz nəyi, qazdır nəyi, bu da bir icbar növdür. Yəni 4-ü qeyd edəcəyik C-ni. 5. Hərəkət bir neçə subyekt tərəfindən icra olunur. Bu da qarşılıq bilgəlik növdür və B-də dostlar görüşdülər. Görməkdən görüşmək. Qarşı bilgəlik növ feil üstəgəl şəkilçisinin köməyi ilə yaranır. 5-də də biz B-ni qeyd edəcəyik. Və sualımızın düzgün cavabı deməli 1D, 2A, 3E, 4C, 5B, yəni D variantı. Və keçək növbəti suala. 9. Sual 9. Hansı mürəkkəb adın yazılır səhvdir? Beynəlxalq qadınlar günü heç bir səhv yoxdur. Təqvimə düşən əlamətdar günlərdə yadda saxlayın günün sözü böyük yazılır. Ona görə heç bir səhv yoxdur. 20 yanvar bu səhv. 20 hərflə yazılırsa y kiçiklə yazılmalıydı. Yox, əgər 20 rəqəmlə yazılsaydı, məsələn, belə yazılsaydı 20 yanvar, hə, burada y kiçik yazıla bilərdi. Amma mövcud vəziyyətlə, yəni hərflə yazıldığına görə y kiçik yazılmalıydı. Buna görə səhv B-dədir. Vətən müharibəsi heç bir səhv yoxdur. Azərbaycan Respublikasının birinci vitse-prezidenti səhv yoxdur. Nəsib Adnan Dilçiyev İnstitutunun terminologiya şöbəsi və burada da heç bir səhv yoxdur. Sual 10. Mürəkkəb tutab
işlənən cümləni müəyyən edin. Xitab quruluşca iki cür olur. Sadə və mürəkkəb. Sadə xitab nitq hissələri ilə ifadə olunur. Mürəkkəb xitab isə söz birləşmələri ilə ifadə olunur. Sadə xitabdır, çünki söz birləşməsi görmürəm. Məhəmməd Həsən, bu da sadə xitabdır, söz birləşməsi deyil. Bunun sözün özünün mürəkkəbliyi isə çaşdırmasın. Sadə xitabdır, çünki nitq hissəsindən ifadə olunur. Əziz oğlum, bəli, əziz oğlum söz birləşməsidir. Ona da sualımızın cavabı o C variantı. Aynur, Aysel sadə xitabdır. Sayının çoxlanmağın yenisi çaşdırmasın. Sadədir. Dərya kimi dalğalanan ey bayrağım, bu da sadədir. Düzgün cavabımız C variantıdır. Keçək növbəti suala. Sual 11. Biri əmr cümləsidir. Yadda saxlayan bir qısa yol kimi əmr cümləsinin sonunda nidə ola bilməz. Ona görə C getdi, E getdi. Görürsünüz, nidə işarələri var. Bu olmaz. Əmr cümləsi sonunda ya nöqtə qoyulur, bu da 3 nöqtə qoyulur. Bundan başqa əmr cümləsinin xəbəri feilin əmr şəkli ilə ifadə olunmalıdır. B-nin xəbərində çıxartdı, şudi keçmiş zaman xəbər şəkli görürük. Ona görə B-də olmaz. D-nin xəbərində malı feilin vacib şəkli görürük. Bu da olmaz. Amma A-nın xəbərinə keçməsin. O keçməsin. Əmr şəkli görürük. Buna görə sualımızın cavabı A variantıdır. Yəni, diqqətli olun. Əmr cümləsinin xəbəri feilin əmr şəkli ilə ifadə olunmalıdır. Və digər şəkillər gördüyümüz anda dərhal sualı və dərhal həmin variantı kənarlaşdırırıq. Və bizə imtahanda vaxt qazandırmış olur. Hansı cümlədə zərfliyin əlavəsi işlənib? Ümumiyyətlə, əlavə nədir? İlk öncə bunu yadımıza salaq. Əlavə cümlədə özündən əvvəlki üzvü izah edib dəqiqləşdirir və biz bu zaman cümlə üzvlərinin suallarını da bilməliyik. Məsələn, A-da o kəndə yazda sular bulananda gəldi. O kəndə yazda, yəni sular bulananda gəldi. Baxın, bu hissə bir əlavədir və bura isə bu hissənin əlavəsidir. Yəni, belə düşünək də cümləni o kəndə yazda gəldi. Yazda, yəni sular bulananda gəldi. Nə zaman? Yazda. Gördüyünüz kimi bu nə zaman sualına cavab verir və nə zaman da zərfliyin sualıdır. Demək elə sualımızın cavabı A. B-yə baxaq. Uzaqdakı, yəni kəndin kənarındakı ev bizimdir. Burada uzaqdakı ev bizimdir, yəni kəndin kənarındakı ev bizimdir. Bu hissə bir əlavədir. Bu da aiddir bura. Burada bir dənə hansı sualını veririk? Hansı ev? Uzaqdakı. Hansı sualına cavab verdiyinə görə burada bir dənə təyinin əlavəsidir. B getdi. C-də yuxarı, yəni dağın zirvəsi əlçatmaz yerdir. Hara? Yuxarı, yuxarı əlçatmaz yerdir. Yuxarı, yəni dağın zirvəsi əlçatmaz yerdir. Hara? Bu mübtədanın əlavəsidir. Yadda saxlayın, hara həm mübtədanın sualıdır, həm zərfliyin sualıdır. Bu bir qədər bəzən tələbələri çaşdırır. Tək hara sualına cavab verirsə, bu mübtədanın əlavəsidir. Məsələn, Bakı küləklər şəhəridir. Daha doğrusu mübtədadır. Məsələn, Bakı küləklər şəhəridir. Hara? Bakı. Bu mübtədadır. Amma məsələn, mən desəm ki, mən Bakıya gedirəm, mən hara gedirəm, haraya gedirəm. Məsələn, mən deyə bilərəm də, mən Bakıya gedirəm, hara gedirəm. Digər sual verə bilərəm ki, haraya gedirəm. Deməli, həm hara, həm haraya sualına cavab verərsə, onda zərfli olur. Amma tək hara sualına cavab verənə mübtəda olur. Və biz burada haraya sualını görə bilmirik. Biz burada ancaq hara sualını görürük. Hara, yuxarı. Deməli, mübtədanın əlavəsidir. Ona görə C getdi. Qonaqlar yaxında. Buna harada sualını verib götürmək olmaz zərfliyin əlavəsi kimi. Çünki qonaqlar yaxında, yəni çayın kənarındadır. Qonaqlar yaxındadır, yəni çayın kənarındadır. Hər iki tərəfdə və bura bir dənə dır artırırsa və burada da ona müvafiq bir dır varsa, bu xəbərin əlavəsidir. Və ya bunu belə də yoxlaya bilərsiniz. Əlavə bu hissədir. Gəlin buranın cümlədən çıxaraq təhlil edək. Qonaqlar yaxındadır. Oldu mu xəbər? Deməli, bu da elə xəbərin əlavəsidir. Gəlib bura. Əlavəni cümlədən çıxarıb da cümləni təhlil edə bilərsiniz. Deməli, D xəbərin əlavəsidir. Uşaq üçüncü, yəni sonuncu tapşırıq yaz neçənci, bu isə burada təyinin əlavəsidir və ya hansı sualını da verə bilərik. Çünki sıra sayı həmçinin hansı sualına cavab verə bilir. Bu təyinin əlavəsidir və qeyd edədiyim kimi düzgün cavab A variantı oldu. Keçək növbəti suala. Sual 13. Cümlələrin birində durğu işarəsi səhvinə yol verilmişdir. A da o vaxtında gəlmişdir. Amma Sonagili iş yerində tapa bilməmişdir. Heç bir səhv yoxdur. Gələn Həsəndir. Yəni uşaqlıq dostumdur. Heç bir səhv yoxdur. Əlavədir. Siz ya kəndə getməli, ya da şəhərdə qalıb nəzərdə tutulan işləri görməlisiniz. Heç bir səhv yoxdur. Əhməd də, Vəli də, Vüqar da öz qabiliyyətləri sayəsində ucalılıblar. Heç bir səhv yoxdur. Mən bəzi uşaqlara
Qoşan nöqtə. Çünki burada ümumiləşdirici söz gəlib. Yadda saxlayın. Əgər ümumiləşdirici söz gəlib, sonra həmci cüz gəlibsə, baxın burada ümumiləşdirici gəlib, sonra həmcis gəlib, sadalamalar gedib. Bu zaman qoşan nöqtə qoyulur. Yox, bunun əksi olsaydı, sadalayıb, sonra ümumiləşdirici söz gəlsəydi, məsələn, yazılsaydı vasifə ilkin əşyalara hamıya, məsələn. Baxın, sayır, sonra ümumiləşdirir. Həmcis gəlib, əgər belə yazaq, belə qeyd edək. Həmcis üz gəlib, sonra ümumiləşdirici söz gəlsəydi, bu zaman tire işarəsi qoyulacaq. Amma mövcud vəziyyətlə ümumiləşdirici öndə gəldiyinə görə burada biz qoşun nöqtədən istifadə eləməliyik. Ona görə 13-cü sualın üstünə cavabı da E variantıdır. Sual 14. Sözlərin hansına yalnız mənsuba şəklisi artırdıqda söz kökündəki son sahib düşür. Bu bir qrup sözlərdir, yadımıza saxlamalıyıq. Deməli, bədən üzvləridir. Məsələn, bura aiddir burun, çiyin, qarın, alın və s. Sonra könül, oğul, əyin, qayın, ağıl, beyin. Bu sözləri yadda saxlayırsınız. Bu sözlərdəğım sözlərdə, təkrar deyirəm, bədən üzvləri və könül, oğul, əyin, qayın, ağıl, beyin. Bu sözləri yalnız mənsuba şəkli artıranda son sahibini itirir. Qalan digər qrup sözlərə isə, məsələn, şəkil, fəsil, qəbir və s. kimi sözlərə isə həm hal, həm mənsubət artıranda son sahibini itirir. Baxın, E variantında məsələ aldığım sözlərdir. Alın, burun, çiyin. Ona görə bunlara ancaq mənsuba şəkli artıranda son sahibini itirir. Və 14-cü sualımızın cavabı da olacaq E variantı. Keçək növbəti suala, ən son sualımızdır. Sual 15. Verilmiş sözlərin quruluşca növünə əsasən ardıcılığı tamamlayın. Quruluşca növü deyir. Dinləmək sözü sadə sözdür, kökü elə dinlədi. Qaldırmaq sözü sadə sözdür. Çünki məna bağlılığı yoxdur. Dinlə dinlə arasında əlaqə yoxdur. Qanla qaldır arasında məna bağlılığı yoxdur. Hər ikisi də sadədir və burada bir dənə sadə lazımdır. Buna müvafiq. Düzgün cavab A variantıdır. Saxlamaq sözünün kökü ilə saxlar. Duzlamaq sözündə duzla düzəltmə, bağlamaq sözündə bağla düzəltmə, gözləmək sözündə gözlə düzəltmə, işləmək sözündə işlə düzəltmə. Ona görə də düzgün cavabımız oldu A variantı. Bu qədər. Ümid edirəm ki, sizlərə az da olsa kömək ola bildik. Sağ olun, salamat qalın.